Peyvənddən söz düşmüşkən, Azərbaycana daha 40 min doza Sputnik V vaksini gətirilib. Səhiyyə Nazirliyindən verilən məlumata görə Sputnik V vaksininin istifadəsinə mayın 18-dən başlanılıb. Adı çəkilən peyvənddən indiyə qədər ümumilikdə 80 min doza ölkəyə gətirilib. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi ilə Rusiyanın Human Vaksin şirkəti arasında imzalanan sazişə əsasən, ümumilikdə Azərbaycana 300 min doza Sputnik V dərman vasitəsinin gətirilməsinə səbəb tutulub.